Mən Azərbaycan xalqına müraciət edirəm. Niyə yatmışsan, niyə durmursan? Gözünün qabağında anan, atan məhv olub gedir. Heç bir yerdə belə bir tibb biz... Pulun yoxsa xəstəxananın qapısından səni içəri buraxan yoxdur. Məlumat verdiyimiz kimi, bugün Nəsimi rayon məhkəməsində Səhiyyə Nazirliyinin iddiası əsasında jurnalist Teymur Kərimovun məhkəmə iclası keçirilib. Səhiyyə sistemindən narazı olan onlarla insan məhkəmə önünə toplaşaraq Teymura dəstək olublar. Onlar səhiyyədə baş verən özbaşınalıqdan, rüşvətxorluqdan şikayətlənib, göstərilən xidmətin keyfiyyətsiz olduğunu dilə gətiriblər. Kimdir ki, səhiyyədə yoxdur, rüşvət yoxdur, yalan sözdür. Gedin siz doğum evlərini çəkin. Doğum evi, doğuş 800 manatdan 1000 manata qədərdir. Bəli, elədir. Hamı da hərə də gələcək, ocunu açacaq ki, 5 manat mənə ver, mən süpürmüşəm, 5 manat mənə ver. 4 oğul atasıyam. Yəni ki, 4 oğul bu vaxtacan bu mənim başıma gəlib, çox gəlib belə şeylər başıma. Yəni onu demək istəyirəm ki, gedin oranı çəkin, görəcəksiniz. Rüşvət var, yoxsa yoxdur. Kimsə deyirsə, səhiyyədə rüşvət yoxdur, yalan deyir. Allaha and olsun, yalan deyir. Azərbaycanda hər nə ki səhiyyədə, hər yanda rüşvət var. Mən Azərbaycan səhiyyəsində dünyanın heç bir ölkəsində yoxdur ki, 10 milyonluq xalqın dərmanını aptekələrə verib satdırasan, sonra da gedib o dərmanı aptekdən alıb gəlirsən həkim yanına. Həkim yanında da pul, cibinə pul qoyarsan, sonra da xəstə olur. Dünyanın heç bir ölkəsində belə bir ölkə yoxdur. Mən Azərbaycan xalqına müraciət edirəm. Niyə yatmırsan, niyə durmursan? Gözünün qabağında anan, atan məhv olub gedir. Heç bir yerdə belə bir tibb biz pulun yoxsa xəstəxananın qapısından səni içəri buraxan yoxdur. Mənim ayağım 6 ay əvvəl avariya düşmüşəm, avtoqəzaya, motosikletlə qəza törətmişəm. Mənim ayağıma baxan yoxdur. Sabunçu xəstəxanasına gedirəm, 3 saliyə göndərirlər, institut travmatologiya, Semaşdan yadaş xəstəxanaya. Oradan da mənə deyirlər, yəni işmən laqeyd yanaşırlar. Cənab Prezident İlham Əliyev özümü tuturam. Vitse prezident, birinci Azərbaycan vitse prezidenti Mehriban Əliyevə üst tuturam, deyirəm ki, səhiyyə işçilərinin maaşını qaldırsınlar, az dilənçilik eləsinlər. Cəmaat mən təkcə deyiləm, minlərlə əhali var ki, səhiyyədən əziyyət çəkirlər. Oqtay Şirəliyev deyir ki, səhiyyədə rüşvət yoxdur. Necə yoxdur? Liboy bir vətəndaş, hər hansı bir uşağı götürsün, getsin Zərifə Əliyev adının göz balinisasına. Orada qəbula girirsən, deyir 25 manatdır. Deyəndə də ki, mənim ödənişim yoxdur, deyir, niyə deyir, dövlət balinisasıdır. Dövlət büdcədən bu qədər pul ayırır. Özəl deyil ki, hər hansı bir vətəndaş oranı götürsün, işlətsin, oranın işçilərinin pulunu da versin. Dövlət bugünkü günü pul ayırsa niyə eləməlidir? May ayının 16-sında mən nəvəm aparmışam ora Zərif Əliyev adına göz balinisasına. Düzdür, mən ödəniş eləmirəm. Onlar deyəndə dirəşərəm ki, bu dövlət balinisasıdır. Əgər istəyirsən, çeki ver, mən ödəniş eləyirəm. Mən onu ödəmirəm. Sadəcə həkim yoxladı. Yoxlayandan sonra dedi, bu uşağın gözündə qarışıq astigmat var, açıqı yazdılar. Bir de bu səmin, ölçülər də var burada. Mən uşağı oradan götürdüm, Nəsim metrosuna gedənə qədər uşağı görmədi, ağladı. Mən dedim, yəqin ki, öyrəşər. Gördüm, öyrəşə bilmir, başqa bir həkimin yanına apardım. Yoxlatdırdım, dedi ki, bu uşaqda dedi 10% zəiflik var. Bir gözü 90 görür, biri 100 görür. Sən bunu neynirsən, yazdırmısan. 10 gün yenə damcı tökəndən sonra apardım, həkim dedi ki, ehtiyac deyil. Gəlib ayın biri, uşaqlar bayramı günü. Xahiş edirəm, oradakı xahiş edirəm, açıqını qaytarın da. Öz açıqımı, bir də uşağın açıqısını. 140 manat pul verdim mən. 60 manat uşaq açıqısını, 80 manat böyük açıqısını. Necə korrupsiya yoxdur? Korrupsiya yoxsa 80 manata açıq olur. Oqtay Şirəliyev deməklə deyil ki, yalan idi. Razində arvadın salamat ayağını kəsib, o birini saxlamışdılar xəstə ayağını. Əməliyyatlar olur bu qədər. Birinin qarında qayçı saxlayırlar, o birində bıçaq saxlayırlar. Deyir, yoxdur. Niyə yoxdur? Azərbaycanda səhiyyədə rüşvət var, özü də çox gözəl var. Hani dərmanları niyə vermir Oqtay Şirəliyev xəstələrə? Mən nə qədər dərman alayım? Bir dənə dərman ala bilmirəm. Deyir, dərman yoxdur. Və bu qədər dövlətin büdcəsindən pul ayrılır. Hani bizim dərmanlar? 5 il bundan qabaq mən xəstəxanada yatanda bir dənə albumini 80 manata verdilər. 2 il bundan qabaq avariya düşdüm, sabunçuda xəstəxanada yatanda 3 nömrədə. Orada pul almasalar buraxmadı. 16 gündən sonra avariya olan adamı evə buraxırlar. Bunlar hamısı yalandır. Səhiyyədə də rüşvət var, onların qanında da rüşvət var. Əgər onların qanında rüşvət olmasa, onlar bu qədər fironluq eləməz, at oynatmaz. Qan analizi 5 manat. Aydı xəstəxanaya gedirsən ki, mən gəlmişəm 15 gün müalicə götürməyə, deyir 10 manat ödəniş eləyinə sənə kartışka çıxacaq. Mən niyə ödəməliyəm? Azərbaycanda...